Salam, hər vaxt xeyir, gözəl YouTube izləyiciləri. Bugün 21 sentyabr 2020-ci il. Bu günləri mənim böyük oğlum Sultanın 10 yaşı tamam olur. Oğlum Sultan, mən sənə 10 yaşı təbrik edirəm. Mən sənə uzun ömür, can sağlığı, xatabalardan uzaq olasan, bunu arzu edirəm. Və eləcə də bugünkü tarixdə Azərbaycanımızda dünyaya gələn bütün balaların ad gününü təbrik edib, öz balama nə arzu edirəm, onlara da onu arzu edirəm. Onların valideynlərini bir daha gözləri aydın olsun ki, bugünkü gün ailələrinin yanında, ballarının yanında ballarının ad günlərini qeyd edirlər. Və üzümü tuturam Azərbaycanın prezidenti, bugünkü gün prezidenti İlham Əliyev. İlham Əliyev, mənim bu günləri sənə bir sözüm var. Allah Taala səni vətəndən didərgən salsın. Necə məni kimi minlərlə, yüzlərlə ailə başçılarını vətəndən didərgən salmışsan və gedib əlin çatmasın ki, girə bilməyəsən o məmləkətə. Qorxasan ki, gedərsən haqsızlıqdan baş və yüzü oynasarlar. Haq deyilən məmləkətdə əgər insanın başına oyun açırlarsa, bax sənə mən onu arzulayıram. Sənə oranı arzulayıram ki, əlin çatmasın, nəvəllərin yubiley rəciyinə solsun. Belə YouTube arxasından təbrik edəsən. Bax, sənə sözüm bu. Və bir daha oğlum Sultan, sənin ad günü təbrik edirəm. O gün olsun, məktəbi qutarasan, ünistə daxil olasan, sağ salamat gedib, hərbi xidməti çəkib, evvə qayıdasan. O gün olsun, sənin toyu görək. Və eləcə də bu arzuları mən bir daha deyirəm. Bugünkü gün dünyaya gələn bütün balları arzu edirəm. Əziz izləyicilər, əziz Azərbaycan xalqı, inşallah mənim bir arzum var. Gələn il, bugünkü tarixdə hamımız qəribçilikdə yaşayan, halbuki ballarının rəciyyəsi olan, evinə gedə bilməyən Azərbaycan vətəndaşları ilə bir yerdə hərəmiz öz evimizin başında, öz ballarımızın başında, ballarımızın xeyir işini, ballarımızın ad gününü qeyd edək. O gün olsun Azərbaycan xalqı belə diktatura rejimindən qutarsın. Bir daha oğlum Sultan, sənin ad gününü təbrik edirəm. Sağ olun əzizlər.